Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 49, sual 8. Biz görürük ki, bizə 2 əməl verilmişdir. Birinci əməlimiz toplama əməlidir. Biz toplama əməlimizi yerinə yetirib, verilən fiqurların yerinə hansı ədədlərin uyğun gəldiyini müəyyən etməliyik. İkinci əməlimizdə bu fiqurların yerinə uyğun gələn ədədləri şəkillərin yerinə yerləşdirərək bizdən tələb olunan sualı tapmalıyıq. Toplama əməlimizə nəzər salaq, hansı ədədin üzərinə 7 gəldikdə 12 alınar. Biz bilirik ki, 5-in üzərinə 7 gəlsək, 5 üstə gəl 7 bərabər də 12 alınar. 2 yazırıq 1 yadda. Sonra baxırıq ki, burada 7 ədədi verilmişdir. Amma bizim yadımızda 1 olduğu üçün buraya 8 yazırıq. Deməli, bizim bulud fiqurumuz 5-ə bərabərdir. Ulduz fiqurumuz 8-ə bərabərdir. İndi əməlimizi yerinə yetirək. Mötərizə içərisində 5 üstə gəl 2, mötərizə xaricində vur 8 bərabərdir. 5 üstə gəl 2, 7. 7 vur 8 bərabərdir 56-ya. Sualımız 56-ya bərabər oldu. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.